Xəzər dənizində gəmi kaptanı qadını zorlamaq istəyib. Unikalorg xəbər verir ki, hadisə Azərbaycan Xəzər dənizi gəmiçiliyi GSC-nin gəmilərindən birində qeydə alınıb. Gəmidə aşbaz işləyən 41 yaşlı qadın iddia edir ki, gəminin kaptanı onu zorlamağa cəhd edib. Qadın faktla bağlı bir sıra dövlət qurumlarına və hüquq mühafizə orqanlarına müraciət edib. Azərbaycan Xəzər dənizi gəmiçiliyi GSC-nin mətbuat xidmətinin rəhbəri Mehman Mehdiyev qadının şikayət etməsini təsdiqləyib. O bildirib ki, məsələ ilə bağlı şikayətçi hüquq mühafizə orqanlarına müraciət edib. Hüquq mühafizə orqanlarının verəcəyi qərara uyğun olaraq GSC müvafiq addım atacaq.